Rusiya Qarabağdan çıxacaq Moskva günün birində ermənilərə deyəcək ki, zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Bakı və Moskva ortaq məxrəc axtarışında Kremlində bugün reallaşacaq kritik görüşdən mühüm gözləntidir. Azərbaycan Miatsum ideyasının ikinci nəfəs qazanmasına imkan verməyəcək. Fevralın 20-sində Qarabağda erməni radikal separatizminin baş qaldırmasından 34 il keçdi. Bununla bağlı şeytan yuvası Xan kəndindən tutmuş Ermənistanın iqtidarı və müxalifətinə dək verilən bəyanatlar mahiyyət etibarilə aşağı-yuxarı ciddi fərqlənmədi. Bir daha aydın oldu ki, özünü arada sülh göyərçini kimi göstərməyə çalışan Nikol Paşinyan hökuməti və onun Xarici İşlər Nazirliyi də daxil olmaqla erməni siyasi kəsimi 44 günlük müharibədəki rüsvayçı məğlubiyyətdən kapitulyasiyadan hələ də dərs götürməyib. Xüsusi diqqət çəkən məqam separatçı hərəkatı dirçəliş kimi qiymətləndirən rəsmi İrəvanın qızışdırıcı mövqeyidir. Məsələn, Paşinyanın müraciətində deyilir, bugün artsaq yaralansa da sınmayıb. Bizim işimiz artsaq ermənilərinin hüquqlarını qorumaq və onların beynəlxalq səviyyədə tanınmasına yönəlib. Ermənistan Xarici İşlər Nazirliyi də üzlənirək dirçəliş hərəkatının il dönümü ilə bağlı oxşar mövqe sərgiləyib. 34 il sonra Azərbaycan SSR-in amansız qırğınları iki dəfə qanlı müharibə olmasına baxmayaraq, Ermənistan və artsaq milli hədəflər dövlətçilik, suverenlik, erməni haqları və beynəlxalq tanıma istiqamətində birgə olmağa davam edir. Azərbaycan Xarici İşlər Nazirliyinin bütün bu sərsəmləmələrə reaksiyası təbii ki, gecikməyib. Sitat, Ermənistan Xarici İşlər Nazirliyinin dirçəliş kimi qiymətləndirdiyi agresiv separatçılıq bölgədə 10 illiklər ərzində davam edən geniş miqyaslı fəlakətə gətirib çıxarıb. Bu vəziyyət bölgənin uzun illər ərzində sülh və təhlükəsizlik şəraitində inkişafına ciddi əngəl törədib. Hazırda regionda beynəlxalq hüququn bərqərar olduğu və iki dövlət arasında münasibətlərin normallaşması istiqamətində cəhdlərin edildiyi bir vaxtda Ermənistan Xarici İşlər Nazirliyinin xalqlararası nifaqı təşviq edən bəyanatla çıxış etməsi bir yandan bu ölkənin məsuliyyətsiz davranışını, digər yandan isə baş verən son hadisələrdən hələ də dərs çıxarmadığını göstərir. Ermənistan Xarici İşlər Nazirliyinin nəzərinə çatdırırıq ki, belə bir destruktiv yanaşmanın heç bir gələcəyi yoxdur.